Rəşad Dağlı ilə bağlı müzakirələrə özünü Lotu Bəxtiyarın Podeniki adlandıran Tahir adlı şəxs də qoşulub. O, mətbuatda Lotu Bəxtiyarın adının Rəşad Dağlı ilə yanaşı çəkilməsinə etiraz edib. Keçmiş məhbus deyib ki, meyxanaçı Rəşad Dağlı cinayət aləminin yazılmamış qanunlarından xəbərsiz olduğu üçün ciddi səhvə yol verib. O kimdir ki, Bəxtiyara yaxın gəlsin? O vaxtı Rəşad heç ortalıqda olmayıb. Mən 1992-ci ildə Bəxtiyarla bir olmuşam. Özü də tək onunla yox, bir çox oğrularla. Dağlı Cavanşir, Yetim Hüseyin, Allah hamısına rəhmət etsin. Yaxın olmuşuq onlarla. Rəşadın barqa ilə bağlı meyxanasını mən də dinləmişəm. Rəşada kim ixtiyar verib ki, barqanın atananasını təhqir etsin? Rəşad Dağlı o sözü deməməli idi. Sözün var, özünə de, üzünə de. Valideynlərin burada heç bir günahı yoxdur. Cinayət aləminin qanunlarına görə insan şəxsiyyəti toxunulmaz sayılır. Heç kimin günahsız insanların şəxsiyyətinə toxunmağa ixtiyarı yoxdur. Lotular narkotik çəkməyi qadağan etməyiblər. Bu işlə məhbəsdə yox, azadlıqda məşğul olurlar. Narkotika görə tutulanların arasında ən müxtəlif peşənin sahibləri var, içəridə heç kim bunu onların başına qaxanc etmir. Keçmiş məhbus müasir meyxana ustaları ilə bağlı narazılığını da dilə gətirib. O deyib ki, meyxanaçıların toya gedərkən bəri başdan qiymət danışması düzgün deyil. Bizim məclislərə də çox meyxanaçılar gəlirdi. Amma heç kim bizimlə əvvəlcədən pul danışmayıb. Gecə 12-yə kimi məclisdə iştirak edib, gedəndə də cibinə bir 25 klik basıb yola salmışıq. Məni məhəllədə cavanlar tanıyırlar. Mən onlara başa salıram ki, həyat nədir? Əgər işləyib, pul qazanırsansa, həyat buradadır. İçəri isə xarabadır. Ora qabaq kişi yeri idi, amma indi yox.